Sosial şəbəkələrdə Vətən müharibəsinin növbəti maraqlı kadrları yayılıb. Kadrlarda Azərbaycan tərəfinin Ermənistana aid olan S-300 raket kompleksini məhv etmə görüntüsü əks olunub. Nəzərinizə çatdıraq ki, S-300 raketləri Rusiyaya aiddir və Rusiya uzun müddətdir ki, S-serial raketlərinin dünyada alternativi olmadığını bildirirdi. Xatırladaq ki, Azərbaycan ordusu Vətən müharibəsinin gedişatında ona yaxın Rusiyanın S-300 raket kompleksini məhv edib.